Və bu dəqiqələrdə bizim studiyamızın ilk qonaqları var. Biz mövzuları verilişin əvvəlində qeyd etmədik, amma indidən hər birini zaman-zaman edəcəyik ki, siz məlumatlı olasınız və bizim verilişin iştirakçısına çevriləsiniz. Bugün biz bu dəqiqələrdə danışacağıq müəllimlərin informasiya kommunikasiya texnologiyalarından istifadəsi və onların bu sahəyə olan marağı, zərurəti, çünki müxtəlif fikirlər var və bu müxtəlif fikirlər arasında İKT-nin istifadəsinin vacib olduğunu, amma o qədər də tələb olunmadığını deyə müəllimlərimizin də sayı az deyil. İndi görək ekspertlərimiz bu barədə müəllimlərimiz nə düşünür və hətta əziz tamaşaçılarımız siz nə düşünürsünüz? Sizin fikirləriniz də bizim üçün çox önəmlidir. Bunun üçün nə etməliyik? Siz bizə yazıb və yaxud da zəng edə bilərsiniz. Əlaqə nömrələrimizi bilirsiniz. Onlar daima aktivdir. WhatsApp nömrəmiz və şəhər nömrəmiz. Eyni zamanda səsli mesajlarınızı da göndərə bilərsiniz ki, suallarınızı da elə mütəxəssislər ünvanlayacaq. Onlar da ona çalışacaq ki, söhbətimizi vaxtı cavablandırsınlar. Qonaqlarımız isə Bakı Şəhər Təhsil İdarəsinin İnkişaf Layihələri sektorunun məsləhətçisi Səkinə Ağalarova. Sabahınız xeyir olsun Səkinə xanım, hoş gəlmisiniz. Və müəllimlər də bugün bizim qonağımızdır ki, Reyhan Tağıyeva və Nüşabə Eyvazova studiyamızdadırlar. Sabahınız xeyir olsun, hoş gəlmisiniz. Sabahınız xeyir, hoş gəlmisiniz və biz söhbətə başlamaq istədik əslində müəllimlərin informasiya kommunikasiya texnologiyalarından istifadəsinin zəruriliyindən. Bu zamanın tələbidir və bundan qaçmaq olmaz. Bunu başqa bir alternativ vasitə ilə də əvəz edə bilmərik. Kitab öz yerində, kitabın dəyəri, qiyməti, buna heç kim şək şübhəsi yoxdur zərrə qədər. Amma müasir dövrün müasir tələbləri də var və müəllimlər əslində bir addım öndə olmadılar ki, nəyisə öyrətsinlər. Bu da faktdır, bu da reallıqdır. Bax, bu təlimlərdə əsas məqsəd də budur, mən belə başa düşürəm. Bunu hansı vasitələrlə tez bir zamanda həll etməyi düşünürsünüz? Siz çox gözəl vurğuladınız ki, bu zamanın tələbidir. Çünki biz 21-ci əsrin informasiya cəmiyyətində yaşayırıq və hər birimiz bu informasiya kommunikasiya texnologiyalarından istifadə edirik. Amma düşünürəm ki, bu sferada ən aktiv iştirakçılar gənclərdir, istifadəçilər gənclərdir və təbii ki, bu gənclər də tədris edən müəllimlər... Məlum məsələdir ki, onların maraqlarının təmin edilməsi, yəni müasir tələblərə cavab verən resurslara müraciət eləməlidir müəllimlər. Çünki bu resurslar bilavasitə şagirdlərin fənnə olan marağının artırılmasına xidmət edir. Və ən çox üst tutulan resurslardan biri də dərsin planlaşdırması zamanı İKT-dən istifadədir. Bu sferada Bakı Şəhər üzrə Təhsil İdarəsi aidiyyəti qurumlarla əməkdaşlıq çərçivəsində müxtəlif təlimlər həyata keçirir və bu İKT-dən istifadə üzrə təlimlər iki məcrada, məktəblərdə çalışan inzibati heyət nümayəndələri üçün və pedagoji heyət nümayəndələri üçün keçirir. İnzibati heyət deyəndə biz yalnız məktəb direktorlarını nəzərdə tutmuruq. Burada direktor müavinləri, məktəblərdə uşaq birliyi rəhbərləri, psixoloqlar, kitabxanaçılar, gənclərin çağırışa qədərki hazırlığı rəhbərləri də aiddir. Pedagoji heyət deyəndə isə biz ibtidai sinif və fənn müəllimlərini nəzərdə tuturuq. Düşünürəm ki, statistik data sizin üçün də maraqlı olar ki, bu son 4 ildə nə qədər müəllim bu təlimlərdən yararlanıbdır. İnzibati heyət nümayəndələri 2017-ci ildən cari tarixə qədər bu 2200 nəfərdir. Ümumi heyətin neçə faizini təşkil edir bu? Ümumi heyətin bunu tam dəqiq demək məncə mümkün deyil, amma bu say pedagoji heyət nümayəndələri üçün biraz daha artıqdır. Artıq 4000 nəfərdən artıq müəllim bu təlimlərdən yararlanmaqdadır. Mən əminəm ki, Bakı şəhərimizdə 4000-dən müəllim var. Yəni 4000 o haradasa müqayisə etdikdə bu rəqəm daha... Amma hər tədris çox sevindirici haldır ki, hər tədris ilində bu təlimdən keçənlərin sayı get-gedə artır. Cari ildə 824 nəfər müəllim könüllü əsaslarla təlimdə iştirak üçün müraciət ediblər. Təlimlər Bakı Şəhər Təhsil İdarəsi və Təhsildə İnnovativ Texnologiyalar Əlavə Təhsil Mərkəzinin birgə əməkdaşlığı çərçivəsində həyata keçirilir. Və demək istəyərdim ki, bu təlimlər çox intensiv qaydada. Həftədə 3 dəfə olmaqla 15 gün müddətinə, bu gün ərzində 4 saat müddət belə deyək olur, əhatə edir. Nə öyrədirlər orada konkret olaraq? Konkret olaraq dərsin planlaşdırılması zamanı İKT-dən istifadə üsulları və bayaq biz elə məqsədini də vurğuladıq ki, burada məqsəd müəllimlərin İKT-dən istifadə üzrə bilik və bacarıqlarının səriştəsinin artırılmasıdır. Ki biz dərsləri daha canlı, vizual eləmək üçün İKT-dən nə cürə istifadə edə bilərik? Daha interaktiv belə deyək. Bəli, daha interaktiv və bildirmək də istəyərdim ki, müəllimlər təlimlərin başlanğıcında və yekununda qiymətləndirməyə cəlb olunurlar. İlkin qiymətləndirmənin keçirilməsində məqsəd diaqnostika xarakterlidir. Yekun qiymətləndirmə isə bizə imkan yaradır ki, müəllim təlim çərçivəsində öz inkişaf dinamikasını ölçə bilsin. Bəli, çünki həqiqətən hazırda şagirdlər belə deyək multimedia dünyasında daha çox inkişaf edirlər və mütəxəssislər də dəfələrlə qeyd edirlər ki, müasir texnologiyaların, innovasiyaların tətbiqi ilə keçirilən dərslər adi qaydada keçirilən dərslərdən daha fərqli olur, daha belə deyək effektiv olur və şagirdlərin marağı burada maraqlıdır ki, elə müəllimlərimizdən soruşaq ki, onların da hər halda bu formada keçirilən dərslərdə marağı daha çox olur, nəinki adi qaydada bildiyimiz. Açıq dərslərimiz olur bizim o cür İKT ilə
planlarımıza hazırlayırıq. Uşaq görürsən daha maraqlı keçir. Adi dərsdən o dərsə, elektron dərsə daha çox marağı artır. Marağı artır. Bax, mənim üçün çox maraqlıdır. Yəni, sizin şəxsi, çox üstəyim, siz hansı fənni tədris edirsiniz? Azərbaycan dili ədəbiyyatı. Azərbaycan dili və ədəbiyyatı. Ana dili müəllimisiniz. Azərbaycan dili və ədəbiyyat dərsini, ana dili dərsini daha maraqlı etmək üçün, daha zəngin etmək üçün heç şübhəsiz virtual elementlərə ehtiyac duyulur. Burada olsun obrazların canlanmasına. Dünya ədəbiyyatına obrazları. Heç şübhəsiz. Bütün burada bu dediyimiz informasiya kommunikasiya texnologiyalarının üstünlüyündən yararlana bilər. Bu vaxta qədər sizin özünüzün də dərsləyən müəllimlər olub, siz özünüz universitetdə də oxumusunuz. Hər bir dövrün öz yanaşması var. Öz yanaşması var. Bugünkü yanaşma, bugünkü tələb. Siz nəyi hiss edirsiniz? Bax, bu kurslarda iştirak etdikdən sonra indi necə keçirsiniz? Sonra necə keçəcəksiniz? Haradasa 30 ilə yaxındır mənim müəllimlik stajım var. Özümdə, təcrübəmdə görürəm ki, get-gedə daha maraqlı İKT ilə, amma neçə dəfə mən qiymətləndirmədə olmuşam, iştirak etmişəm. Yeni öz istəyimlə yenə gedib qiymətləndirmədə iştirak etmişəm. Ona görə ki, şagirdlərə daha mükəmməl çatdırmaq üçün, elektron dərsləri təşkil etmək üçün. Belə daha konkret desə elə, Nüşəbə xanım, müasir texnologiyalardan siz öz dərslərinizdə necə istifadə edirsiniz bu vasitələrdən? Hansı formada keçilir dərslər? Müəllim şagird dərslik tədris metoduna belə deyək, kompüterində əlavə edilməsi şagirdlərdə dərsə daha çox maraq oyadır, onlarda dərsə daha çox stimul yaradır. Elektron dərslər zamanı deyərdim ki, şagirdlər, hətta bütün şagirdlər müəllimin verdiyi tapşırıqları yerinə yetirməkdə həvəsli olurlar. Hamı istəyir ki, müəllimə onu da lövhəyə çıxarsın, o da dərsə cavab vermiş olsun. Və bu zaman ən maraqlısı ondan ibarətdir ki, müəyyən passiv, utancaq, müəyyən olaraq fiziki və ya psixoloji qüsuru olan şagird də artıq bu zaman kənarda qalmır və bu dərsdə iştirak edir. Yəni, İKT... Yəni, haradasa hamı üçün əl çatanlığı təmin olunmasıdır. Bəli, hamı üçün əl çatan olur. Yəni, inanıram ki, müəllimlərin İKT-dən istifadə edilməsi, daha səmərəli, dərslərimizdə daha səmərəli istifadə təhsilimiz üçün böyük töhfələr verəcəkdir. Tamamilə doğru gedirsiniz. Bir misal xatırladım. Hansısa əcnəbi kanalların birində qeyd olunurdu, bir sənədli filmin təhsilinə bağlı. Orada qeyd olunur ki, Çində, şəhərlərdən birində, bir məktəbdə ümumiyyətlə informasiya kommunikasiya texnologiyalarını tamamilə istifadə qadağan olunur 6 ay müddətində. Nə müəllim heyəti, nə şagird heyəti və hətta valideynlər belə razılaşırlar ki, evrəndə informasiya kommunikasiya texnologiyalarından istifadə etməsinlər. Sadəcə bir məlumat mənbəyi kimi televizoru bunlar nəzərdə tuturlar və 6 ayın tamamında nəticə o olur ki, sən demə göstəricilər mövcud indiki vəziyyətdən 10 dəfə aşağı düşür. Yəni, bax, bu deyirik ki, hər bir şeydən təcrid edək uşaqlarımızı, ümumiyyətlə, tamam İKT-yə yaxın qoymaq mümkün deyil. Əgər bunu etsək belə, nəticə çox ağır olur. Düzdür, əslində siz çox gözəl vurğuladınız. Burada İKT təlimləri yalnız müəllimləri hədəfləmir. Əslində, təlimlərin keçirməsində məqsəd şagirdlərin özlərinin də İKT-dən düzgün istifadə vərdişlərinin aşılanmasıdır. Bəli, daha səmərəlidir. Çünki hər bir şeyi biz istifadə edəndə onun iki tərəfi olur. Amma biz İKT təlimlərində məhz o düzgün istifadə vərdişlərinin aşılanmaq üçün bunlar keçirdirir. Bəli, çox gözəl vurğuladınız. Elə bizim tamaşaçılarımızın da sualları var. İstəyərdə hal-hazırda bir səsli mesajı təqdim edək tamaşaçımızdan, sonra davam edəcəyik. Salam, indi zaman elədir ki, uşaqlarla birlikdə müəllimlər də öyrənirlər, yenilikləri mənimsəyirlər. Mən bilmək istəyirdim, müəllimlərin informasiya texnologiyaları sahəsində bacarıqları yoxlanıldığı zaman uğur qazanan müəllimlər digərləri müqayisədə hansı üstünlüyü əldə edəcək? Bu, onlar üçün nəyi dəyişəcək? Qiymətləndirmədə özünü necə göstərəcək? Təşəkkür edirik. Çox gözəl sualdır. Bildiyiniz kimi İKT... Bəlkə müəllimdir bunu müraciət edirəm. Dediyim kimi, müraciət edən, yəni könüllü əsaslarla arzusunda olan müəllimlər bu İKT təliminə cəlb olunur və ilkin qiymətləndirmədə iştirak edirlər. İlkin qiymətləndirmədə yüksək nəticə toplanmış, yəni tam nəticə göstərmiş müəllimlər istisna olmaqla digər müəllimlər təlimlərə cəlb olunurlar. Amma soruşa bilərsiniz ki, bəs yüksək nəticə göstərmiş müəllimlər üçün hansı xidmət göstərilir? Onlara yerlərdə mentorluq xidməti. Tədris edən təlimçilər yerlərə elzam olunaraq məktəblərdə dərsin planlaşdırılması zamanı İKT-dən istifadə üzrə mentorluq xidməti göstərirlər. Digər müəllimlər isə hansılar ki, 100%-dən daha aşağı belə deyə, faizlə nəticə göstəriblər imtihanlarda, onlar intensiv qaydada təlimlərə cəlb olunurlar. Bax, belə bir fərqli bir şeydir. Bəli.
İl ərzində o qiymətləndirmədən deyirsiniz müəllimlər ki, keçir. Bəli. O təkrarlanırmı, yoxsa onlar bir dəfə qiymətləndirmə keçdikdən sonra artıq müəyyən belə qiymətləndirmə nəticələri artıq açıqlandıqdan sonra dərhal təlimlər başlayır. Təlimlər elə ümumi təhsil məktəblərində, Bakı şəhəri İnzibati rayonunda müəyyən edilmiş məktəblərdə keçirilir. Və 15 gün müddətinə bayaq vurğuladığım kimi və təlimlər yekunlaşdıqdan sonra müəllimlər yenidən yekun qiymətləndirmədən keçirlər və dövlət nişanlı sertifikatlarına təltif olunurlar. Amma bu demək deyil ki, bu il bu tədris ilində keçən müəllim növbəti tədrisində yenidən cəlb olunmayacaq. Yəni bu KT təlimləri müntəzəm olaraq çünki elə bir sahədir ki, bu daim təkmilləşir. Bəli, daim təkmilləşmə tələb eləyir. Hətta bayaq mən müəllimə ilə söhbət edirdim. Müəllim özü vurğuluyor ki, mən ötən il keçmişəm, amma hələ də özümdə daha çox ehtiyac görürəm və ona görə də bu illərdə könüllü əsaslarına müraciət edib. Könüllü əsaslarına getdim, elə bildim çox şeyi bildim, amma getdim görürəm hələ ki məlumat öyrənəcək çox şey var. Çünki bu günlər şagirdlər müəllimlərdən daha çox maraqlıdır. Gəlin bununla razılaşaq. Çünki bugünün şagirdi daha çox vaxtını internetdə keçirir, smart qurğularla valideynlər onu təmin edir. Bu zərurət artıq bundan qaçmaq olmaz. Elektrik lisansındakı dərs şagird üçün daha cəlb edici, daha maraqlı olsun. Yəni bu ondan faydalansın, bu orada daha çox oyun oynamasın, daha çox faydalansın. Amma bunun üçün eyni zamanda siz necə düşünürsünüz? Bazen olması önəmli deyilmi? Biz müəllimləri öyrədirik, şagirdləri deyirik ki, istifadə edin. Amma resurs bazalarının yaradılması məsələsi də var. Bu hardasa dərsliklərin elektronlaşmasından tutmuş, yeni çalışmaların, yeni misalların fərdi qaydada bəlkə müəllimlər özləri bu işdə iştirak etsinlər. Siz necə fikirləşirsiniz? Əslində təbii ki, hal-hazırda elə bu təlimlərdə iştirak edən müəllimlərin özlərinin təlimçi qismində hazırlığı üzərində böyük işlər görülür və eyni zamanda siz dediyiniz kimi elektron resurslardan istifadənin təşviq olunması istiqamətində. Düşünürük ki, nəticə yaxşı olar. Şübhəsiz. Bizim bir səsli mesajımız daha var tamaşaçımızdan, onu təqdim edək. Salam. Gənc müəllimlərin əksəriyyətinin müasir texnologiyalarla bağlı problemi yoxdur. Amma yaşlı və orta nəsil haqqında bunu demək olmaz. Buna görə müəllimlərin İKT sahəsində bacarıqları yoxlanılmazdan əvvəl onlar üçün hər hansı bir kurslar təşkil olunurmu? Təşəkkür edirik. Maraqlı sual əslində. Yəni yaşlı nəslin daha çox. Orta nəsil, yaşlı nəsil. Bir o qədər bilmir. Təbii, əslində ilkin qiymətləndirmənin keçirilməsində məqsəd biz burada müəllimin bilik və bacarığını yoxlamırıq. Əksinə, onun bir növü diaqnostikası aparılır ki, müəllim hal-hazırda cari vəziyyət budur və o hansı hansı addımlarla irəli getmək istəyir bu təlimlərdə. Yəni, bayaq elə xanımın göndərdiyi səsə uyğun olaraq bildirmək istəyərdim ki, bu təlimlərin təşkili ilə bilavasitə ilə həmin müəllimlərin özlərinin də peşəkarlıq səviyyəsinin artırılmasıdır. Yəni, burada yaş məhdudiyyəti yoxdur. Hamı iştirak edə bilər. Otağında, ümumi təhsil məktəbində tədris eləyən, yaşından asılı olmayaraq istənilən müəllim bu təlimlərdə iştirak üçün müraciət edə bilər. Könüllü əsaslarla müraciət edə bilərmi? Bəli, əslində elə bu proses birinci təlimatlandırma işi ilə başlayır. Ümumi təhsil məktəblərinə təlimatlandırma məktubu göndərilir və könüllü əsaslarla istəyən müəllimlər könüllü müraciət edir. Necə edir? Prosedur qaydasında, çünki biz danışırıq indi bu müddət ərzində məktəbdən hətta valideynlərdən tutmuş müəllimlərə qədər maraqlıdırlar. Bizim müraciət etmək istəyənlər oldu. Bəli, necə və hansı prosedurlardan keçməlidirlər? Prosedur bundan ibarətdir ki, dediyim kimi təlimatlandırma məktubu hazırlanır. Dərslərin keçirilməsi məkanı olsun, vaxtı, saatı, ümumiyyətlə mərhələləri olsun, fəaliyyət planı olsun. Bu barədə məlumatlandırma aparılır ümumi təhsil məktəblərinin rəhbərləri arasında və təbii ki, yerlərdə bu təlimatlandırma işini məktəb direktorları yerinə yetirirlər. Könüllü əsaslarla iştirak etmək istəyən müəllimlər yaxınlaşır, öz adlı siyasi tərtib olunur və Bakı şəhər üzrə təhsil idarəsinə təqdim olunur. Siyasi əldə olunan müəllimlərin hər birinin də iştirakı beləcə təmin edilir. Buyurub müraciət edə bilərlər. Bax belə biz sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bu səhər gəldiniz, bizim studiyamızın qonaq oldunuz və bu maraqlı mövzu ətrafında bizimlə müzakirə apardınız. Təşəkkür edirik. İştirak edəcəyiniz kurslarda da uğurlar arzu edirik sizə. Və əziz tamaşaçılarımız, bizim proqramımız davam edir. Sabahınız xeyir.